Dünyanın ən az gedilən ölkələri. Məşhur turistik yerlərdən çoxlarınız xəbərdarsınız. Hər il müxtəlif səyahətçilər öz bloqlarında bu yerlər barədə məlumatlar verirlər. Lakin bəzi ölkələrdən bu sadaladığımız hallar yan keçir. Səyahətçi Şəfəq Samedin təqdimatında həmin ölkələrin siyasını təqdim edir. Qvineya Bissau. İl ərzində gələn turistlərin sayı 30 min nəfərdir. Nə üçün bura gəlmirlər? Əksər Qərbi Avropa ölkələri kimi Qvineya Bissau da daimi siyasi çevrilişlərdən əziyyət çəkir. Burada səfalət hökm sürür və belə şərtlər altında səyahət, hətta təcrübəli səyyah üçün də çox çətin tapşırıqdır. Bəs nə üçün buraya gəlməyə dəyər? Ölkənin əsas incisi olan Bijagoş arxipelagı bir sıra ağ qumlu çimərliklərə malik gözəl adalardır. Burada atəş səsləri az gəlsəydi, o dünyanın məşhur turistik yerlərindən biri ola bilərdi. Butan. İl ərzində gələn turistlərin sayı 28 min nəfərdir. Nə üçün buraya gəlmirlər? Bu siyahıda yer alan əksər ölkələrdən fərqli olaraq, Butan bir çoxlarının getmək istədiyi yerdir. Əsas problem hökumət tərəfindən xaricdən gələn qonaqların illik sayına qoyulan məhdudiyyətdir. Bundan başqa, səyahətçilərə ölkəni təşkilati turlar tərkibində ziyarət etməyə icazə verilir. Həmin turların təşkili üçün isə astronomik pullar tələb olunur. Nə üçün buraya gəlməyə dəyər? Ölkəni ziyarət edənləri şərti olaraq iki yerə bölürlər. Himalay peyzajlarına aşiq olanlar və əsrlərlə ətraf aləmdən demək olar tamamilə təcrid olan mədəniyyəti öyrənmək istəyənlər. Çad. İl ərzində gələn turistlərin sayı 25 min nəfərdir. Nə üçün buraya gəlmirlər? Çadı rahatlığı sevən turistlər üçün böyük bir xəbərdarlıq kimi xarakterizə etmək olar. Dözülməz isti, sərt viza rejimi və dəhşətli yollar sizi hətta yerli quldurlardan qorxmaqdan belə yayındırmaq iqtidarındadır. Nə üçün buraya gəlməyə dəyər? Yoldakı çuxurlar və hər yerdə vargel edən ağır silahlı insanlara qarşı heç bir qorxunuz yoxdursa, burada kifayət qədər təəssüratlı səhra peyzajı görə bilərsiniz. Amerika Samoası. İl ərzində gələn turistlərin sayı 25 min nəfərdir. Nə üçün buraya gəlmirlər? Onun yaxınlığında yerləşən müstəqil Samoa hər il məşhurlaşdığı bir vaxtda Amerika Samoası daha az inkişaf edib. Bundan başqa, burada son dərəcə azsaylı reyslərin təşkili çətin ki nə vaxtsa ölkəni məşhur turistik mərkəzə çevirsin. Nə üçün buraya gəlməyə dəyər? Bir o qədər də cəlbedici görünməyən paytaxt Pago Pago'dan kənara çıxdığınız zaman gözəlliyi ilə heyrətləndirən sahil xətti və çimərliklərlə rastlaşacaqsınız. Bundan başqa, tarixi sevən bir sıra tikillər və qəbir kurqanlarına rast gələ bilərlər. Komor adaları. İl ərzində gələn turistlərin sayı 15 min nəfərdir. Nə üçün buraya gəlmirlər? Ağır siyasi vəziyyət və qatı dini ənənələrə malik Komor adaları çətin ki bir zaman qonşu Seyşel və Mavrika adalarına çimərlik istirahəti üzrə rəqib ola bilsin. Nə üçün buraya gəlməyə dəyər? Burada tətbiq olunan bəzi qadağalar olmasa, təbiətin gözəl mənzərəsindən zövq almaq olar. Solomon adaları. İl ərzində gələn turistlərin sayı 14 min nəfərdir. Nə üçün buraya gəlmirlər? Solomon adaları dünyada son dərəcə təhlükəli olmağı ilə tanınıb. Bu, ilk növbədə beynəlxalq münaqişələrlə əlaqəlidir. Nə üçün buraya gəlməyə dəyər? Ölkədə ixtişaşlar illər əvvəl başa çatıb və adalar turistləri cəlb etmək üçün böyük potensiala malikdir. Ölkənin üstünlüyü dünya səviyyəli divingdədir. Bundan başqa, Gizo adası getdikcə surferlərin toplaşdıqları yerə çevrilir. Buradakı vulkanlar və şəlalələr isə insanın ruhunu oxşuyur. Mərkəzi Afrika Respublikası. İl ərzində gələn turistlərin sayı 14 min nəfərdir. Nə üçün buraya gəlmirlər? İlk növbədə ölkə təhlükəli regionda yerləşməyi ilə tanınır. İkincisi isə burada dəhşətli səfalət hökm sürür. Üçüncüsü, turistik infrastruktur burada tam inkişaf etməyib. Dördüncüsü, buraya gəlmək üçün viza əldə etmək bir o qədər asan iş deyil. Nə üçün buraya gəlməyə dəyər? Sadalananları nəzərə almasaq, Mərkəzi Afrika Respublikası vəhşi təbiəti sevən üçün gözəl yerdir. Dzanga Sanga qoruğunda çoxlu sayda fil və gorilla yaşayır. Hazırda buraya son dərəcə bahalı turlar vasitəsilə gəlmək mümkündür. San Tome və Prinsipi. İl ərzində gələn turistlərin sayı 12 min nəfərdir. Nə üçün buraya gəlmirlər? Əsas səbəb bu ölkənin mövcudluğu barədə bir çoxlarının məlumatlı olmamağıdır. Nə üçün buraya gəlməyə dəyər? Əsəbləri sakitləşdirən ada həyatı, möhtəşəm diving və snorkeling, cəngəlliklər üzrə trekking və xoş balıqçı kəndləri çox gözəl ahəng yaradır. Cabo Verde'nin məşhurluq qazandığı halda San Tome və Prinsipinin bunu əldə etməyinə mane olacaq bir səbəb yoxdur. Türkmenistan. İl ərzində gələn turistlərin sayı 8 min nəfərdir. Nə üçün buraya gəlməyə dəyməz? Burada viza almaq çox çətindir. Müstəqil səyahət barədə xəyal qurursunuzsa, bu barədə dərhal unudun. Nə üçün buraya gəlməyə dəyər? İlk növbədə əlvan kanyonlar və qara qumlu səhralar üçün. Buradakı məscidlər, milli geyimlər və qədim şəhərlər də çox gözəldir. Moldova. İl ərzində gələn turistlərin
sayı 7000 nəfərdir. Nə üçün buraya gəlmirlər? Moldova Avropanın ən kasıb ölkəsidir. Paytaxt Kişinyov zülmət beton cəngəllikləri xatırladır. Buraya gəlmək bir o qədər də çətin deyil, hətta viza da lazım deyil. Lakin burada heç bir turistik marşrut yoxdur və siz ölkəni tək başına öyrənməli olursunuz. Nə üçün buraya gəlməyə dəyər? İlk görünüşdə Moldova az cəlbedici görünsə də, burada yaxşı əylənmək olar. Marshall adaları. İl ərzində gələn turistlərin sayı 6000 nəfərdir. Nə üçün buraya gəlmirlər? Marshall adaları ilk növbədə bəxtsiz atol kimi tanınır. Onun bəxtinə nüvə sınaqları üçün meydançı olmaq düşüb. Lakin adaları bu qədər az sayda insanın ziyarət etməyinə əsas səbəb adanı dünya ilə əlaqələndirən hava yollarının son dərəcə az olmağıdır. Nə üçün buraya gəlməyə dəyər? Burada siz əsl sakit okean istirahəti ilə tanış ola bilərsiniz. Gözəl mənzərə, mehriban yerdə sakinlər, çoxlu sayda mərcan lifi və diving üçün əlverişli yerlər sizi gözləyir. Kiribati. İl ərzində gələn turistlərin sayı 3900 nəfərdir. Nə üçün buraya gəlmirlər? Kiribatiyə gəlmək asan tapşırıq deyil. Burada əsas problem ölkənin məhz hansı hissəsini ziyarət etməkdə deyil. Kiribatinin xəritəsi Sakit Okeanda böyük bir sahəyə səpələnmiş konfetləri xatırladır. Bu isə o deməkdir ki, burada bir adadan digərinə yollanmaq ölkəyə gəlməkdən daha çətin məsələdir. Nə üçün buraya gəlməyə dəyər? Milad adası 1999-cu ildə şöhrət qazanıb. O, planetdə yeni minilliyə daxil olan ilk yer olub. Bundan başqa ölkə dünyada balıqçılıq və diving üçün ən gözəl yerlərdən biridir. Tuvalu. İl ərzində gələn turistlərin sayı 1100 nəfərdir. Nə üçün buraya gəlmirlər? Tuvalu, Sakit Okeanın cənubunda yerləşən və qlobal istiləşmə dəniz səviyyəsini qaldıracağı zaman su altında qalacaq kiçik quru sahəsidir. Buraya gəlmək olduqca çətindir. Buraya yalnız Fiji-dən bahalı reyslər gəlir. Nə üçün buraya gəlməyə dəyər? Tuvalu klassik mənzərəli ada görünüşünə malikdir. Burada gözəlliyi ilə heyrətləndirən lagunlar da var. Somali. İl ərzində gələn turistlərin sayı 500 nəfərdir. Nə üçün buraya gəlmirlər? Somali dəniz quldurları barədə az insan tapılar ki, məlumatsız olsun. Lakin burada soyğunçuluq yalnız dənizdə inkişaf etməyib. Daimi müharibələr, dövlət çevrilişləri, ekstremizm və təpədən dırnağa dək silahlanmış yerli sakinlər istirahətə imkan vermir. Nə üçün buraya gəlməyə dəyər? Məsələn, burdan qayıtdıqdan sonra dostlarınızın gözündə qəhrəman kimi görünməsəniz də, ən azı dəli kimi görünəcəksiniz. Bir qədər şarmı da unutmaq olmaz. Nauru. İl ərzində gələn turistlərin sayı 200 nəfərdir. Nə üçün buraya gəlmirlər? Buna isə siz cavab verin.